Türkiye'nin Azerbaycan'daki səfirliyinin karşısında yürüyüş geçirilib. Yürüyüşe sebep, öten gün akşam saatlerinde İstanbul'un Atatürk Havalimanı'nda Beynəlxalq Uçuşlar Terminalında terror aktı baş vermesi olub. Qardaş ölkədə baş veren dəhşətli hadisənin qurbanlarını yad edən yürüyüş iştirakçıları Atatürk Parkından Türkiye səfirliyinin karşısına gələrək ora əkil qoyub qərənfillər düzüblər. Yüzdən çox vətəndaşın iştirak etdiyi yürüyüşdə bir millət iki dövlət Azerbaycan Türkiye'nin yanındadır ve terror əleyhinə şuarlar səsləndirilib. Bundan başqa, həlak olanların xatirəsi yad edilib və onların ruhuna dualar səsləndirilib. Nailə İbrahimqızı, Orxan Elxanlı, Səs TV.